son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Ermənistan hərbçiləri dövlət sərhədindəki bölmələrimizi atəşə tutmaqla bizi təxribata çəkmək istəyir. Ötən müddət ərzində bir Səmbərək, Qafan, Tovuz, Qubadlı və Cəbrayıldakı bölmələrimizi atəşə tutulub. Yeni Sabahınız xəbər verir ki, bunu bugün keçirilən mətbuat konferansında Müdafiə Nazirliyinin mətbuat katibi Polkovnik Leytinant Anar Eyvazov deyib. O bildirib ki, Ermənistan Silahlı Qüvvələri Ermənistan-Azərbaycan dövlət sərhəddində yerləşən mövqeylərimizi atəşə tutmaqla bizi təxribata çəkmək istəyir. Hazırda Ağdərə, Xocavənd, Zəngilan və Qubadlı istiqamətində döyüşlər gedir. Düşmən itişi verərək geri çəkilib. Düşməndən fərqli olaraq, Azərbaycan Silahlı Qüvvələri qarşı tərəfin yalnız hərbi obyektlərini hədəf seçib. İşğal edilən ərazilərə gətirilən muzluların silahı yerə qoyaraq geri çəkilməsi tövsiyə olunur. Onlar ermənilərin hiləsinə uymasınlar. Qələbə bizimdir. Ermənistan Silahlı Qüvvələri Tərtər rayonunu yenidən atəşə tutub. Baku WS trendə istinadən xəbər verir ki, rayonun Sərləbat kənd qəbristanlığı artilleriya atəşinə tutulub. Hadisə nəticəsində qəbristanlıqda olan 65 məzar tam dağıdılıb, 100-dən çox məzar isə ziyan dəyib. Qəbristanlıq ərazisində 20-dən çox top və qrant mərmisi düşüb. Rusiyanın paytaxtı Moskvadan İrəvana humanitar yardım gətirilib. Axaras xəbər verir ki, bu barədə Ermənistanın Mülki Aviasiya Komitəsi məlumat yayıb. Bildirilib ki, Ermənistana gidən məhsulları, geyim və dərmanlar gətirilib. Qeyd edək ki, bundan öncə də Rusiyadan İrəvana humanitar yardım göndərilmişdi. Daha sonra bu yardımın silahdan ibarət olması haqqında məlumatlar yayılmışdı. Ermənistanın baş nazirinin müavini fövqəladə hallar üzrə komandan Paşinyanın sağ əli Tigran Avinyan bir gün əvvəl məhv edilib yaxud da ağır yaralanıb. Bu barədə Kalibr Telegram kanalı məlumat yayıb. Bildirilir ki, hadisə Dağlıq Qarabağ separatçılarının qondarma rəhbəri Arek Arturyanın korteji Azərbaycan Silahlı Qüvvələri tərəfindən vurularkən baş verib. Tigran Avinyan müharibə dövründə Dağlıq Qarabağ işğalçılarına kömək üçün könüllü dəstələrin təşkilində iştirak edib. Avstraliyanın paytaxtı Viyanada Sinanoq yaxınlığında baş vermiş terror aktından sonra Ermənistanın baş naziri Nikol Paşinyan İsrailin ünvanına səsləndirdiyi iddiamlara görə üzr istəyib. Yeni Sabah xəbər verir ki, Nikol Paşinyan bununla bağlı öz Facebook səhifəsində yazıb. Xatırladaq ki, erməni naziri bir gün əvvəl Yerusalim Post qəzetində müsahibəsində İsraili Azərbaycana silah satmaqla erməni soyqırımında iştirak etməsini bildirmiş və İsrailin təklif etdiyi humanitar yardımı Azərbaycan tərəfində döyüş muzdurlulara göndərməyi tövsiyə etmişdi. Viyanada baş vermiş hücumdan sonra Nikol Paşinyan səhvini etiraf edib. Bu müsahibənin dərc olunmasından bir neçə saat sonra İsrailin dolaylı da olsa Viyanadakı sinagoga hücumu qismində hədəf alınmasından təəssüflənirəm. Ermənistanın muzlu dəstələrində Livan, Suriya, Kanada və s. ölkələrin vətəndaşları var. Axaras xəbər verir ki, bunu Azərbaycan Respublikasının Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Aziyev deyib. Rəsmi qeyd edib ki, təkcə Voma terror təşkilatında 300-dən artıq muzlu cəmləşib. Fransanın Radikal Təşkilatının nümayəndəsinin də Azərbaycanın işğal olmuş ərazilərinə gəlmək üçün dəstə topladığı barədə məlumatlar var. Eyni zamanda PKK üzvlərinin də işğal olunmuş ərazilərdə olması barədə məlumatlar mövcuddur. Ermənistan bu sahədə fəaliyyəti qadağan edən BMT konvensiyasını tez tələsik qəbul etməklə diqqəti yayındırmaq, riyakarlıq etmək istəyir. Xalqımız ön cəbhədə düşmənlə, arxa cəbhədə isə infeksiya ilə mübarizə aparmağa davam edir. Yolxanların və ölənlərin statistikasının artması koronavirusla bağlı vəziyyəti ağırlaşdırıb. Bəs SMS icazə sistemi yenidən bərpa edilə bilərmi? Millət vəkili Fazil Mustafa redaktor azı açıqlamasında bildirib ki, yenidən SMS icazə sisteminə bərpasına ehtiyac yoxdur.
Yenidən belə sərt qaydaların tətbiq olunması əhali üçün çətin və əziyyətli olacaq. Sadəcə maska və dezinfeksiya vasitələrindən istifadə etməklə bu qaydaların vacibliyini insanlara xatırlatmaqla statistikanı tənzimləmək olar. Əgər sərt qaydalar yenidən tətbiq edilsə, bu iş yerlənən və çalışanlara problem yarada bilər. Bildiyimiz kimi, müəyyən dərəcədə məhdudlaşdırıcı qaydalar qüvvədə qalır. Yəni, metro, məktəb və universitetlərlə bağlı bir daha sərt qaydalar tətbiq edilsə, yeni problemlərimiz yaranmasına səbəb ola bilər. İzmirdə baş verən zəlzələnin dağıntıları altından 91 saat sonra 4 yaşlı Ayda xəsarətsiz xilas edilib. Baku Tablis Türkiyə mətbuatına istinadən xəbər verir ki, Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan Ayda ilə bağlı paylaşım edib. Möcüzənin adı Ayda. 91 saat sonra sənin o gülən gözlərinlə birlikdə hər birimizə yeni ümidlər bəxş edən Allaha şükürlər olsun. Keçmiş olsun gözəl balam. Qeyd edək ki, İzmirdə baş verən zəlzələ nəticəsində 17 bina dağılıb. Nəticədə 109 nəfər ölüb, 1026 nəfər isə yaralı tapılıb. Axtarış xilas etmə qrupları hələ də 4 binada axtarış işini davam etdirir. Cəbhənin Ağdərə istiqamətində yerləşən Ermənistan Silahlı Qüvvələrinin 10-cu Dağatıcı Diviziyasının müdafiə zolağında düşmənin bir neçə tankı sıradan çıxarılıb. Müdafiə Nazirliyindən Axaraza verilən məlumata görə, bölmələrimiz tərəfindən görülən tədbirlərin nəticəsində 77-ci əhalitə zirehli tank taborunun komandiri Patpolkovnik Nelson Akopizanyan məhv edilib. Cəbhənin Xocavənd istiqamətində gedən döyüşlərə cəlb edilən Ermənistan Silahlı Qüvvələrinin 2-ci motatıcı alayına vurulan atəş zərbəsi ilə xeyli sayıdə şəxsiyyət məhv edilib və döyüş texnikası sıradan çıxarılıb. Müdafiə Nazirliyindən Yeni Sabah daxil olan xəbərə görə, həmçinin alay komandirinin fərarilik edərək qaçdığı və D-20 artilleriya divizyonunun hərbi qulluqçularının itkin düşdüyü də məlum olub. Dağlıq Qarabağla bağlı kontaklar ATƏT-in Minsk qrupu çərçivəsində ekspertlər səviyyəsində aparılır. Axaraz xəbər verir ki, onu Rusiya Xarici İşlər Naziri müavini Andrey Rudenko deyib. O, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirinin görüşünün təşkilindən bəhs etməyin hələlik tez olduğunu bildirib.